Hörmətli izləyicilərimiz, dəyərli özünə ev axtaranlar. Gördüyünüz bütün əşyalarla birlikdə, plus bu əşyaların, bu pərdə hələ bir dəfə çəkilməyib qırağa. Bu əşyalar bir dəfə də işlənməyib, dəyərli izləyicilərimiz, qolum əzilmişdi. Deməli, bura evimizin qonaq otağıdır, hörmətli izləyicilərimiz. Buradan da göstərim bir dənə. Çox qəşəng mənzildir, dəyərli izləyicilərimiz. 18 mərtəbəli binanın 4-cü mərtəbəsində, liftli binada, Xırdalan şəhərində, Avpark yaşayış kompleksində 122.1 kvadratda 4 otaqdan ibarət mənzilimiz satılır, dəyərli izləyicilərimiz. Qiyməti açıqlayanda görəcəksiniz ki, bu şəhər üçün, belə təmir üçün, bu kompleks üçün o qiymət doğrudan da ucuz qiymətədir, dəyərli izləyicilərimiz. Deməli, bir kvadratı düşür 1295 manata. Deməli, evin qiyməti 158 min manatdır, hörmətli izləyicilərimiz. Xırdalan şəhəri, 122.1 kvadrat. Qiymət 158 min manat. Bu 158 min manata nə daxildir? Sayğacların hər birinin ödənişi olub, hörmətli izləyicilərimiz. Alqı-satqının xərci ev sahibi tərəfindən ödəniləcək. 4 otaqdan ibarətdir, bütün əşyalarla birlikdə. Deməli, ən vacib məlumatlardan biri odur ki, işığı, suyu heç bir problem yoxdur. Sayğaclar da qoyulub, qazın sayğacına müraciət olunub, pulu da ödənilib, amma hal-hazırda Avparkın bu binasında qaz yoxdur. Ümumi Avparkda yox ha. Yəni bütün binalara verilib, bu binada da işlər tamamlanır. Artıq həyətində falan biraz işlər qalıb. Onlar da tamamlanandan sonra qaz veriləcək. 122.1 kvadrat 158 min manata. Xırdalan şəhərini tanıyanlar tanıyır, Avparkı tanıyanlar tanıyır. Bütün iaşə obyektlərinə, bütün marşrut dayanacaqlarına yaxındır. Zəng eləyin, gəlin evi göstərək. Sağ olun.